Aha. Deməli belə biz danışdıq müxtəlif mühitlərdəki elektrik cəryanı, metallardan, elektrolitlərdən, bir də vakuumdan danışdıq, düzdür? Bugün danışırıq yarım keçiricilərdən və qazlardan. Deməli, bircə saniyə, sən nazlısan, mən hələ şeydən danışım. Yarım keçirici. Birinci onda gəl mən yarım keçiricilərdən başlayaq. Birinci başlayırıq yarım keçiricilərdən. Dördüncü qrup kimə keçənlər bilər. Yarım keçiricilər özü bir nədir? Elementlərdir, düzdür elementlər. Mendeleyev cədvəlinin müəyyən bir hissəsi vardır ki, həmin hissəsindəki elementlərə deyirlər yarım keçirici elementlər. Misal üçün, nümunə olaraq silisium, fosfor, düzdür, keçmişsiniz? İndi bu yarım keçiricilər nədir? Yarım keçiricilərin də elektrik keçiriciliyi asılıdır xarici təsirdən. Yəni, yarım keçiricilər əslində belə deyim də, özünü həm keçirici kimi, həm də dielektrik kimi aparırlar. Ona xaricdən təsir göstərmək lazımdır ki, o özünü keçirici kimi aparsın. Xaricdən təsir edəndə ki, ya mən onun temperaturunu artırıb azalda bilərəm, onu keçiriciyə çevirmək üçün, ya da mən onu başqa bir elementlə aşkar kimi daxil edə bilərəm. Yəni, reaksiya kimi də, belə deyək də, apara bilərəm bir-birinə. Sərbəst elektron verib alaraq onları keçiriciyə çevirə bilərik. Çünki biz ümumiyyətlə deyirik ki, bizim əsas məqsədimiz nədir bu müxtəlif mühitlərdə? Hər bir mühitdə elektrik cəryanı keçmək üçün həmin bu cəryanı daşıyan bir element lazımdır. Yəni, sərbəst elektronmu desək, müsbət mənfi iyondur biri, bir daşıyıcı lazımdır da mənə. Yarım keçiricilərdə də bu daşıyıcını yaratmaq lazımdır. Bunun üçün istifadə olunur, bayaq dediyim kimi, elementlərin aşkar keçiriciliyinə, yəni bir elementi digər elementə aşkar olaraq daxil edirlər. Misal üçün belə deyək, iki dənə element götürək, silisiumla fosfor. Silisium 4 valentlidir. 4 valentlidir. Baxırlar üzünə. Fosfor isə nədir? 5 valentli düzdür. Bizim möhtəşəm kimya öyrənənlərimiz bilmirsə silisiumdur. Biləm, çıxdıqma gəlmir dəqiq, mən də düz deyirəm. Silisium 4-dür, fosfor 5-dir. Fosfor 5-dir, amma silisium mən 4. Karbondan sonra idi da deyəsən. Düzdür onda. Silisium biri 4-dür, biri 5-dir. Yaxşı, hər neysə. Bizə əsas mənə lazım deyil, bunların elementləri mənə maraqlı deyil. Valentləri mənə maraqlıdır. Çünki fizikada onsuz valentə lazım olsa, sizə möhtəzənin içində özü verəcək. Yəni, valentə əzbərləməyə fizikada ehtiyac yoxdur. Yaxşı. Nə deməkdir bu 4 valentli, 5 valentli? Yəni, demək istəyir ki, bunun neçə dənə sərbəst elektronu var? Valent elektronu daha doğrusu. Bunun 5 valent elektronu var. 2, 3, 4, 5. Düzdür? Bunun ise neçə dənə valent elektronu var? 4 dənə valent elektronu var. Düzdür? Aha. İndi burada nə inir? Həmin bu fosfor silisiuma donor olur. Donor akseptor. Bəli, ondan danışacağıq. Nə deməkdir donor olmaq? Ümumiyyətlə, donor sözünə adi həyatda da biz istifadə edirik. Misal üçün, bir insan digər insana nə edə bilər? Donor ola bilər. Bəli, qan verə bilər, nə bilim, hər hansı bir orqan baxımından donor ola bilər. Yəni, məndə artıq olan bir şey, səndə çatışmayan və yaxud da bir şey, mən sənə nə edə bilərəm? Verə bilərəm ki, elementlərdə də... Bəli, bəli. Buradakı elə bir öz elektronunu, bir dənə özünün artıq elektron kimi fikirləşir onu, götürüb verə bilər nəyə? Başqa element. Məsəl üçün verər nəyə? Silisiuma, düzdür? Bu zaman fosfor silisiuma nə olacaq? Donor olacaq, düzdür? Yəni bu tip keçiricilik də deyirlər donor, akseptor keçiricilik. İndi burada fosforda elə bir ki, bu nə oldu? Çıxdı, düzdür? Burada bir boşluq yaranır, qaranlıq elə bir, düzdür? Həmin bu qaranlığa, boşluğa biz deyirik deşik. Elə bir elektron, indi əlbəttə ki, bunu biz daha rahat başa düşmək üçün təsəvvür baxımından deyirik. Elə bir elektron çıxdı, yeri qaldı nə? Boş. Həmin o boşluğa da biz deyirik deşik. Deyirik deşik. İndi burada belə bir şey var da, burada elektronlar da hərəkət edir, deşiklər də hərəkət edir. Amma əslində deşiklər hərəkət etmir. Elektronlar hərəkət etdiyindən, elektronlar ki yerini dəyişir. Misal üçün, burada deşik yarandı, düzdür, qaranlıq tutaq ki yarandı. Bu elektron da öz yerini dəyişir bura.
burada nə olur? Deşik yaranır. Bu elektron bura, bu elektron bura, bu elektron bura. Elə deşik sanki nə edir? Yerini dəyişir. Elə bir deşikdə hərəkət edir, elektron da hərəkət edir. Başa düşürük? İndi burada donor olanda, yəni elektronların daha çox olduğu, elektronların iştirakı ilə yaranan keçiricilik adlanır N-tip keçiricilik. P-tipdəki deşiklərdən N-tip. Niyə N-tip deyirik? Necə yadda saxlaya bilərik? N elə bir negativ sözündən götürülüb. Negativ də mənfi demək deyil. Elektron da necədir? Mənfi zərrəcikdir. Biz əslində burada elektrona mənfi baxdığımızdan deşiklərə də daha rahat olması üçün müsbət kimi baxırıq. N-tip keçiricilik nədir? Yəni elektronların hərəkəti ilə yaranan keçiricilik adlanacaq nə? N-tip keçiricilik. Bir də var ki, P-tip keçiricilik. P-tip keçiricilik isə nələrin hərəkəti ilədir? Deşiklərin hərəkəti ilə yaranan keçiricilik isə P də pozitivdən, yenə dediyim kimi deşiyi də biz müsbət kimi təsəvvür edirik. Olacaq nə? Deməli, burada əsas elektronlardır. Burada isə hərəkət edən nələrdir? Deşiklərdir. Başa düşürük? İndi bir şey də var ki, bir var donor, bir də var akseptor. Donor nədir? Akseptor nədir? Donor bayaqki dediyim kimi artıq elektronu verirəmsə mən ona nə oluram? Donor oluram. Donor olmaq üçün məcbur olaraq sən digər elementdən nə olmalıdır? Valentin böyük olmalıdır, düzdür? Amma bir də var akseptor keçirici. Akseptor isə tərsinədir. Yəni daha kiçik olan elementin gəlib buna qoşulmağı adlanacaq nə? Akseptor keçirici. Orada artıq elektronunu vermir. Ondakı elektronu neyinir? Azaldır. Ona görə də orada akseptorda nə olmalıdır? Valentlik kiçik olmalıdır. Başa düşdük? Deməli, donor olmaq üçün valentin böyük olmalıdır. Hansı ki, da testlərdə cümləni oxuyanda diqqətli olmaq lazımdır. Cümləni biraz qarışıq verəndə çaşırsınız. Donor olmaq nə deməkdir? Yəni, qoşulacağın elementdən sənin valentin nə olmalıdır? Böyük olmalıdır. Sən ona donor olursan. Akseptor olmaq üçün isə nə olmalıdır? Kiçik olmalıdır sənin valentin. Başa düşürük? Dəyişkən valentin olsun. Ona çox pis şey vermir də, daha çox sabit var. Yenə deyirəm, buradakı valentlər bir əhəmiyyət daşımır. Çünki sizdə onsuz testlərdə verəndə valentliyi üstündə verəcək. Yəni valentliyi nə hazır 3-dür, 4-dür, 5-dür, yəni dəyişkən isə sabit hansıdırsa onu verəcək ki, bu valentdən nəzərə al. Belə, bunu başa düşdük. Donor, akseptor keçiricilik nədir? Deşiklərdir, N-tipdir, deşikdir. Burada məsəl üçün N-tip olduğundan N elektronların sayı deşiklərin sayından böyükdür. Burada isə deşiklərin sayı elektronların sayından nə olacaq? Böyük olacaq. Başa düşdük? İndi daha sonra danışırıq cihazlardan. Hayır, cihazlardan danışmamışdan N və P-tip keçiricilikdə iki cür keçid olur, yadda saxlayın. Cəryan keçid, düz keçid, cəryanın, bir də tərs keçid. Nə deməkdir bu? Yəni, mən qoşmuşam belə bil, yarım keçirici, bura N, burada P deyərəm. Deməli, P nə dedik? Müsbət. N nədir? Mənfi. Bu müsbət mənfini daha sizə bilməyəcək, özünüz bilməlisiniz. Əgər mənim mənfim müsbətə, müsbətim isə mənfiyə qoşulubsa, bu zaman deyilər, bu keçid tərs keçiddir. Mənfi müsbətə, müsbət mənfi. Yox, əgər, da biləcəkmiyim ya da, tərsinə, P N-dirsə, müsbət müsbətə, mənfi mənfiyə qoşulubsa, bu zamansa deyəcəklər necə? Düz keçid yaradır. Aydındır? Yaxşı. İndi yadda saxlayın ki NB tip keçiriciliyə əsaslanan iki dənə cihazımız var. Birincisi yarım keçirici diod, digəri isə tranzistor. Yarım keçirici diod nədir? Yarım keçirici diod, ümumiyyətlə diod. Bundan qabaq keçmişdik ki, bir də nə diodumuz var? Vakum diodu. Vakum diodu nəyə əsaslanır? Termoelektron
termoelektron emissiyası sanır. Düzdür? 2 dənə diod keçəcək. Biri vakuum diodudur, biri yarım keçirici dioddur. İkisi də diodu olduğundan hər ikisi cəryanı neyinir? Düzləndirir. Diod sözündən düzləndirir sözünü yadda saxlayın. Deyilə bilər. Cəryanı neyləmək üçündür? Düzləndirmək üçündür. Vakuum diodu əsaslanır termoelektron emissiyaya. Amma yarım keçirici diod isə əsaslanır nəyə? N-P tip keçiriciliyə. Başa düşdük? Hər ikisi dediyim kimi cəryanı neyləmək üçündür? Düzləndirmək üçündür. Transistor isə elektrik rəqslərini qeydə almaq və gücləndirmək üçündür. O da P-N tip keçiriciliyə əsaslanır. Transistor yadda saxlayın ki, 3 hissədən ibarətdir. Emittir, kollektor, bir də baza. Emitterin cəryan şiddəti kollektorla bazanın cəryan şiddətinə bərabərdir. Aydındır? Biraz transistor şeyə oxşayır, vakuum dioduna oxşayır. Amma burada transistorda belə də bax bir ox gəlir. Buradan belə ox çıxır, bu da belədir. Yaxşı, bu transistordur. Amma vakuum diodu düzdür, belə dairədir. Orada bu formadadır. Belə, bir dənə də burada belə bir şey var. Burada bir spiral var. Hə. Başa düşdük? Yəni bunlar bir-birindən ayrı. Oxşayırlar bir-birinə, amma ayrı-ayrıdır. Yaxşı, bu cihazlardır. Bir də əlavə olaraq dövrə elementlərimizdə əlavə varımızdır. Deməli, 3 dənə biz indi testin, yarım keçiricilər testində axırlarında daha çox var ona aid suallar. 3 dənə element görəcək. Bir, rezistordur. Transistor. Bu rezistordur, boş. Görürsünüz, düz bucaqlı. Bir, termistordur. Buna termorezistor da deyirlər, termistor da deyirlər. Eyni şeydir. Burada belə bir şeydir, T var. Bilinir ki, termorezistordur. Bir də var, fotorezistor. Hər ikisi bir rezistorun növləridir. Belə dairədir, belə bir şeydir. Üstündə oxlardır. Deməli, rezistor, yadda saxlayın ki, metaldır. Termistorla fotorezistor isə yarım keçiricidir. Metal olduğundan onun müqaviməti, yəni F, temperaturla düz mütənasibdir. Yəni bunun temperaturunu artıranda eri neyinir? Eri artdığından İ'si neynəyəcək? Azalacaq. Tərs I bərabərdir, U bölür. Termoristor, fotorezistor yarım keçiricidir. Yadda saxlayın, yarım keçiricilərdir. Müqavimət temperaturla tərs mütənasibdir. Yəni fərqi yoxdur. Termistor olsun, fotorezistor olsun. Onun temperaturunu artırdıqda müqaviməti neynəyəcək? Azalacaq. Müqaviməti azaldığından cəryanı neynəyəcək? Artıqda. Labiyyatda saxlaya bilərsiniz ki, termistorda, fotorezistorda da müqavimət cəryan şiddəti temperaturla düz asılıdır. Bir də var ki, intensivlik. İntensivlik deyəndə fotorezistorda bu olur. Yəni işığın düşmə sürətini. İntensivlik nə qədər çox olsa, cəryan şiddəti bir o qədər nə olar? Çox olar, əlbəttə ki. Cəryan şiddəti çox olsa, müqavimət də nə olacaq? Az olacaq. Bu günəşlə bağlı bir şeydir. Bəli, bəli, işıq şüaları. Yəni günəş şüaları da üstəlindən işıqda, yəni işıq şüaları düşür. Burada əslində belədir də. Burada əsas məsələ müqavimətin dəyişməyidir. Termorezistor müqavimətin temperatura həssaslığına əsaslanır. Fotorezistor isə müqavimətin işığa həssaslığına əsaslanır. Yəni biri işığın hesabına, intensivliyin hesabına müqaviməti artırıb azaldır. Digəri isə temperatur hesabına. Başa düşdük? Yəni bizə indi ona aid çox testlər var. Dövrədə qofulduğunu verir, nə bilim ampermetr neyinir, voltmetr neyinir, bax onları soruşacaq. Belə, bu qədər. Sən də gedmək istəsən get, çünki dərs şeyim var. Telefon səndə qalmasın. Deməli, sonra danışırıq. Sonuncu bölməmiz, mühitimiz olan daha doğrusu qazlar. Qazlar da əslində demək olar ki, bütün mühitlərdə eyni şey deyil. Adi şərait, elektrik cəryanını keçirmir. Elektrik cəryanı keçirmək üçün ona xaricdən təsir göstərmək lazımdır. Xaricdən təsir burada belə olur da. Onun temperaturunu nə etmək? Temperaturunu artırmaq. Temperaturunu artırmaq deyəndə, yəni onu iyonlaşdırmaq deyirlər. İyonlaşdırıcının təsiri ilə iyonlaşdırmaq. Yəni iyonlaşdırıcı burada əslində temperaturdur. Temperaturun təsiri ilə onu nəyə çeviririk? İyona çeviririk. Çünki qazlar atomlardan təşkil olunub.
Və bu atomlardan biz nəyə çevirməliyik? Elektronlar və iyonlar almalıyıq ki, oradan nə olsun? Elektrik cərəyanı. Yəni adi halda necə? İyonlaşma üçün oradan asılı deyil desəniz. Bəli, bəli. İyonlaşdırıcının təsirindən asılı deyil. İyonlaşdırıcı işlədən asılı deyil. Yaxşı. Nə deyirdim? Qazlarda ibarət nələrdən? Atomlardan, düzdür? Yəni atomların tərkibində elektronlardan və protonlardan, bir də neytron var, o heç. Birinci dərsə qulaq as Fatıma. İndi burada belə bir şey olur da, mən qazın temperaturunu neynirəm? Artırıram. Qazın temperaturunu artırıram. Elə bir həddə gəlib çatıram ki, artıq buradakı sərbəst elektron neynir? Çıxır. Buradan sərbəst elektron çıxanda burada elektronların sayı azaldı. Elektronların sayı azaldığından bu çevrilir nəyə? İyona. Necə iyona? Müsbət iyona. Həmin bu çıxan elektron gəlir neynir? Digər atoma daxil olur. Bu artıq həmin atomu nəyə çevrilir? Mənfi iyona. Düzdür? Deməli, qazlarda cəryan keçməsində həm müsbət iyonlar, həm mənfi iyonlar, həm də sərbəst elektronlar neynədir? İştirak etdi. Ona görə deyirik ki, bağlamdan çıxıb demədim, yarım keçiricilərdə elektrik cəryanı deşiklər və elektronlar hesabına yaranır. Elə dedikdə elektronlar hərəkət edib deşiklər yaranır. Ona görə deyirik, qazlar üçün müsbət və mənfi iyonlar və bir də elektronlar, sərbəst elektronlar elektrik cəryanını yaradır. Yaxşı. Dedik ki, ümumiyyətlə, onu demədim, iyonlaşdırıcının təsiri ilə qazlarda elektrik cəryanı yaranması hadisəsi adlanır qaz boşalması. Və onun özünün də iki növü var. Müstəqil və qeyri-müstəqil. Əslində belə olur. İlkin başlayanda, hərəkətin başlayanda bu qeyri-müstəqildir. Qeyri-müstəqil nə deməkdir? Yəni, xaricdə onu nə göstərirəm mən? Təsir göstərirəm. Elə bu temperaturu yəni artırıram. Temperaturu artırıram. Artıq elə bir an gəlib çatır ki, mən temperaturu artırmasam belə, yəni iyonlaşdırıcının təsirini kəssəm belə, dayandırsam belə, proses neynir? Getməyə davam edir, dayanmır proses. Artıq o hissə, yəni iyonlaşdırıcının təsiri olmadan olan hissə adlanır nə? Müstəqil hissəsi. Başa düşürük? Qeyri-müstəqil, yəni iyonlaşdırıcının xaricdən təsiri olandır. Müstəqil isə iyonlaşdırıcının təsiri olmadan öz hesabına baş verəndir. Həmin müstəqil qaz boşalmasının özünün növləri var. Alovsuz, qığılcımlı, gözvari və tacvari. Deyəcəm, testlərdə heç düşmür, amma yenə də əzbərliyin adlarını birdən lazım olar. Nə qaldı? Onu da deyim. Alovlu təcrübənin azalması üçün. Bəli, bəli. Deməli, onu dedik. Bir də bir şey demədim. Deməli, dedik ki, qazlarda elektronu neynəmək lazımdır? Çıxarmaq lazımdır. Necə ki, vakuumda deyirik, qazlarda elektronu çıxarmaq üçün nəyə getmək lazımdır? Çıxış işi lazım idi, düzdür? Bərabər idi nəyə? MV kvadratı bölünsün nə? 2. Düzdür? Burada da eyni şeydir. Çıxış işinin yerinə orada QE yazmırdıq. QE deyirəm, QU yazırdıq, düzdür? QU və yaxud da nə? Elektron olduğundan YU da yazırdıq. İndi burada əlavə olaraq bir dənə U-nun yerinə U-nun bir düsturu var idi. Y bərabərdir nə? U bölü D var idi. U da bərabərdir nə? Y-dir. D-nin yerində L yazmışam mən orada testdə. Şeydə görəndə materialda çaşmayın. YE bərabərdir MV kvadrat bölünsün nəyə? 2-yə. Bir də yadda saxlayın ki, tamamilə iyonlaşmış qaz adlanır plazma və iyonlaşdıranda iyonlaşma əmsalı var ki, K. Necə olur? Siləndən sonra yazın. N iyonlaşmış bölünsün ondan bir qabaq, yəni N-i bölünsün, N-i çıxılsın 1-ə bərabər. Başa düşdük? Bu da qazlar və yarım keçiricilər idi. Yaxşı-yaxşı öyrənərsiniz. Gələn dəfədə bunları sizdən soruşacağım. İndi